İsrail və Azərbaycan. Müstəqillikdən bəri ehtiyatla inkişaf etdirilən əlaqələr, qarşılıqlı maraqlar və nəticələr. Prezident İlham Əliyev vaxtilə Azərbaycanla İsraili aysberqə bənzədərək əlaqələrin daha dərin olduğunu, iki ölkə arasındakı münasibətlərin ondan 9-unun gözlə görünmədiyini deyilmiş. Hər halda Wikileaks-in yaydığı 2009-cu ilə aid ABŞ-nin məxfi telegramında belə yazılıb. Məhz həmin telegramda qeyd edilirdi ki, Azərbaycan İranla İsrail arasında balanslı siyasət yürüdür, İsrailin Fələstin ərazilərində və Livanda həyata keçirdiyi hərbi əməliyyatları zəif tənqid edir, İranı qəzəbləndirəcək istənilən addımdan qaçır. İsraillə yanaşı, Azərbaycan da İranı milli təhlükəsizliyinə real təhdid hesab edir. Hətta 2016-cı ildə Prezident Əliyev ilə İsrail Xarici İşlər Naziri Tzipi Livni arasında baş tutan söhbətin təfərrüatları mətbuata sızdırılmışdı. İddia olunurdu ki, İlham Əliyev İsrailli nazirə Tehranın daimi təzyiqindən şikayət edilmiş. Buna görə də Azərbaycan 1992-ci ildən diplomatik münasibətlər quran və bir il sonra Bakıda səfirlik açan İsraillə uzun müddət ehtiyatlı, sıx əməkdaşlıq edib. Azərbaycan hökuməti düz 30 il Tel-Əvivdə səfirlik açmağı ləngidib. Rəsmi açıqlamada maddi imkansızlıqla əlaqələndirilsə də, ABŞ diplomatları səfirliyin açılmamasını İranın Azərbaycana təhdidi ilə izah edirlər. Siyasi təhlilçilərin fikrincə, Azərbaycan hakimiyyəti bunun üçün həyati əhəmiyyət kəsb edən bir bölgədə Qarabağda bədəl ödəməli olacağından ehtiyatlanırdı. Azərbaycan İsraildə səfirlik açsaydı, İran İslam Əməkdaşlıq Təşkilatı adından Ermənistanla münaqişədə Azərbaycanı dəstəkləməkdən imtina edə bilərdi. Həmçinin ərazi bütövlüyünü bərpa etmək və Qarabağı geri qaytarmaq üçün Azərbaycanın bu təşkilatdakı səylərini əngəlləyərdi. Yeri gəlmişkən, Azərbaycan İsraildə səfirliyini 2023-cü ildə məhz ərazi bütövlüyünü təmin edəndən sonra açdı. Rəsmi Bakının İsrail ilə strateji əlaqələri 2008-ci il Rusiya-Gürcüstan müharibəsindən sonra güclənib. Paytaxtdakı beynəlxalq hava limanının təhlükəsizlik infrastrukturunun gücləndirilməsində, Sovet dövründən qalmış avadanlıqların modernləşdirilməsində və təhlükəsizlik işçilərinin və hərbi qulluqçuların hazırlanmasında rəsmi Tel-Əviv Azərbaycana xeyli dəstək göstərib. Bundan başqa, İsrail şirkətlərinin Azərbaycanın enerji infrastrukturunun təhlükəsizliyini təmin etmək üçün avadanlıqla təchiz etdiyi bildirilir. Hətta İsrail xüsusi xidmət orqanlarının xarici səfərlər zamanı Azərbaycan prezidentinin təhlükəsizliyini təşkil etdiyinə dair sızdırılmış məlumatlara da rast gəlinir. Dağlıq Qarabağ müharibəsi zamanı ağır itkilərdən sonra İsrail Azərbaycana öz ordusunu bərpa etməyə də kömək edib. Münasibətlərin hərbi aspekti də elə o vaxtdan başlayıb. Media 2008-ci ilin sentyabrında Azərbaycan hökumətinin İsrail Müdafiə Nazirliyi ilə geniş hərbi texniki əməkdaşlığa yol açan gizli bir müqavilə imzaladığını yazırdı. Sənəd İsrailin aparıcı müdafiə şirkətlərinə Azərbaycana müasir silahlar, kəşfiyyat sistemləri və pilotsuz uçuş aparatları, hava hücumundan müdafiə sistemləri, tank əleyhinə sistemlər, artilleriya silahları və zirehli texnikalar tədarük etməyə imkan verib. Bu əməkdaşlıq sonradan pilotsuz uçuş aparatlarının birgə istehsalını da əhatə edib. Həmin müqavilə milyardlarla dollarlıq strateji tərəfdaşlığın başlanğıcına çevrilərək İsraili uzun illər Azərbaycanın silah idxalının əhəmiyyətli təminatçısı edib. Stockholm Beynəlxalq Sülh Araşdırmaları İnstitutunun məlumatına görə 2017-2021-ci illərdə Azərbaycana tədarük edilən silahların 69%-i İsrail istehsalı olub. Associated Press yazır ki, İsrail təmin etdiyi müasir avadanlıqlar və güclü silahlarla Azərbaycana 2020-ci ildə Qarabağ üzərində nəzarəti almaqda sakitcə kömək edib. Bakının İsrail ilə əlaqələrini genişləndirməkdə maraqlı olmasının başqa səbəbləri də var. 1992-ci ildə ABŞ-dakı erməni lobbisinin təzyiqi altında Vaşinqton Qarabağ münaqişəsi həll olunana qədər Azərbaycana hər hansı bir yardım göstərilməsini qadağan edən qanun qəbul etmişdi. 2001-ci il sentyabrın 11-də baş verən terror hücumundan sonra ABŞ-da İsrailə yaxın lobbi qrupunun təşviqi ilə Konqres prezidentə düzəlişin hüquqi qüvvəsini dayandırmaq səlahiyyəti verdi. Hələ 2016-cı ildə İsrailin baş naziri Benyamin Netanyahunun Bakıya səfərindən əvvəl Euraziyaniyyət yazırdı ki, o, Azərbaycanla Tramp hökuməti arasında münasibətlərin güclənməsinə kömək edə bilər. Bu işdə vasitəçi ola biləcək Amerika-İsrail İctimai Əlaqələr Komitəsinin lobbiçilik səylərindən Bakı əvvəllərdə yararlanmışdı. Hazırda isə Bakının Tel-Əvivlə dostluğu strateji müttəfiqi olan Türkiyənin bölgədəki maraqları ilə sınanır. Fələstinə və İrana hücum edən İsraillə buna qarşı çıxan Türkiyənin yaxın şərqdə hegemonluğu uğrunda maraqları toqquşur. Bu toqquşma Naxçıvana dron zərbələrindən sonra daha açıq müşahidə olunurdu. Və bu şərəfsizlər, bizə qarşı bu terror aktını törədənlər peşman olacaqlar. Bizim gücümüzü sınamasınlar. Bir vaxtlar İsrail ilə Azərbaycan arasında münasibətlərin düzəlməsi üçün vasitəçilik etdiklərini deyən Əliyev bu çıxışından sonra özü Türkiyə ilə üz-üzə qaldı. Aşağılık bir soykırımcı olan Netanyahu'ya dostum diyemezsin. Kimse diyemez. Haddinizi bilin ya. Azerbaycan iktidarına sesleniyorum. Haddinizi bilin ya.
Ərdoğanın ailəsinə yaxın media ilə Azərbaycan hökumət yönümlü media arasında müzakirənin mahiyyəti Azərbaycanda pozulan insan haqlarına qədər gedib çıxdı. Qısa çəksə də, sərhədləri aşan bu ittihamlar iki tərəfi də silkələdi. Amma rəhbərlərin müdaxiləsindən sonra tərəflər sakitləşdi. Bu müzakirələrdə səmimiyyətin payını ölçmək mümkün deyildi. Amma rəsmi Ankaranın 2024-cü ildə Fələstində törətdiyi qırğınlara görə qoyduğu embargoya baxmayaraq, Ceyhan limanından İsrailə göndərilən neftin ölçüsü bəlli idi. Reuters yazırdı ki, bu embargodan sonra 2025-ci ildə Azərbaycan Ceyhan limanından İsrailə xam neftin ixracını davam etdirib. İsrailin neftə olan tələbatının azı 40%-ni Azərbaycanın ödədiyi bildirilirdi. Ondan əvvəl fəallar İsrailin Qəzzada mülki Fələstinlilərə qarşı törətdiyi qətliamda Azərbaycanın İsrailə satdığı neftin də payının olduğunu deyirdilər. Buna görə aktivistlər SOCAR-ın Türkiyədəki ofisinin qarşısında etiraz etmişdilər. Dövlətin iqtisadi maraqlarından başqa, Əliyev ailəsinin də İsraildə iqtisadi maraqları mövcuddur. Hələ 2017-ci ildə İsrailin turizm naziri Yariv Levin ölkəyə xarici investisiyalar barədə mətbuat konfransında çıxış edərkən Əliyevlər ailəsinin 6 milyon dollar aldığı villanı nümunə göstərmişdi. İsrailin Haaretz qəzeti isə yazırdı ki, Əliyevlər ailəsi səhiyyədən tutmuş fond birjasına qədər İsrail iqtisadiyyatına təxminən 600 milyon dollar sərmayə qoyub. Bundan başqa Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondunun İsrailin xeyriyyə təşkilatları ilə birgə işi diqqətə layiq məlumat kimi göstərilirdi. Məqalədə Əliyevin xəstəlik dövründə İsrail həkimlərinin nəzarəti altında olması xüsusi vurğulanıb. İsrail hökuməti Əliyev hakimiyyətinə həm də Azərbaycan prezidentinin tənqidçilərini susturmaq üçün kömək göstərib. NSO Group şirkəti Azərbaycan hökumətinə müxalifləri, jurnalistləri və fəalları izləməkdə dəstək göstərməkdə ittiham olunur. Şirkət Pegasus casus proqramını yalnız cinayət və terrorla mübarizə üçün hökumətlərə satdığını iddia etsə də, beynəlxalq jurnalist araşdırmaları İsrailin Müdafiə Nazirliyinin İxraca Nəzarət Qurumunun bu proqramının xarici dövlətlərə satışına və istifadəsinə birbaşa icazə verdiyini ortaya çıxartmışdı. Bu proqramla izlənən tənqidçi jurnalist və vətəndaş cəmiyyətinin bir qismi hazırda siyasi ittihamlarla həbs olunublar. Və nəhayət, dövlətlərarası münasibətlərin digər bir səhifəsində İsrail Azərbaycanı müsəlman və yəhudilərin dostluğunun, tolerantlığın nümunəsi kimi göstərir. Rəsmi Bakı yəhudilərin təhlükəsiz yaşayışına, müsəviliyin isə rahatlıqla icra olunmasına qarantiya verir. Bəs eyni sözləri digər dini icmalar haqqında demək mümkündürmü? Əlbəttə ki, yox. Azərbaycan həbsxanalarında siyasi məhbusların əksəriyyətini inanclı şiə fəallar təşkil edir. Artıq İranla Azərbaycan arasında münasibətlərin hər dəfə kəskinləşməsi bu qrupa qarşı repressiyaların anonsu kimi başa düşülür.